Aleykum selam ve rahmetullahi ve berekatuhu. Kardeş sual verdi ki, Besmele Fatiha suresinin ayesinden sayılır. Hicr suresi 87. ayesine delil olarak. Besmele'nin, yani Bismillahirrahmanirrahim demeyin, Kur'an'dan veya Fatiha'dan bir ayet olması barisinde alimler ihtilaf ediblər. Fatiha suresinden bir ayet olması barisinde ihtilaf ediblər. Bəzi alimler deyiblər ki, bəli, yəni Fatihədən bir ayədir. Fatihə surəsindən bir ayədir və bunu da vacibdir ki, açıq oxuyasan. Yəni namazda oxuduğun zaman səsli namazda oxuyasan ki, Bismillahirrahmanirrahim, Elhamdülillahi Rabbil Aləmin. Aydındır. Yəni səsli namazlarda səsli oxumalısan onu da. Vacibdir. Və bunu tərk eləsən də namazın yoxdur. Əgər bunu tərk etsən, namazın yoxdur. Bu birinci görüşdə olan alimlərin rəyidir. Və ikinci görüşdə olan alimlər deyiblər ki, yox, Fatihə Qurandan bir müstəqil bir ayədir. Hər bir surənin başında gələn müstəqil bir ayədir. Və Allah aləm daha səhih olan da budur. Daha səhih olan da budur ki, yəni Fatihə surəsi Quranda olan müstəqil hər surənin başında gələn bir ayədir. Hər surənin başında gələn bir ayədir. Dəlil nədir? Əbu Hüreyrə radiyallahu anhın rəvat etdiyi səhih hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah subhanahu taala belə deyir. Qasamtu s-salatə beyni və beyni abdi və Allah subhanahu taala buyurur ki, hədisdə qüdsi hədisdir. Namazı qulumla mənim aramda böldüm, qisimləndirdim. Qulum deyərsə ki, Elhamdülillahi Rabbil Aləmin, yəni Allah subhanahu taala deyər ki, qulum mənə həmd etdi. Və qulum deyərsə ki, Ər-Rahmanir-Rahim, Allah subhanahu taala deyər ki, qulum mənə səna etdi. Və qul dediyi zaman ki, Məliki Yevmiddin, Allah subhanahu taala deyər ki, qulum məni ucaltdı, məccədəni əbdi, deyər ki, qulum məni ucaltdı. Və bu hədisdə görürsən ki, Bismillahirrahmanirrahimi demədi. Bismillahirrahmanirrahimi demədi. Hədis səhihdir və qüdsi hədisdir. Və həmçinin başqa rivayətlər var ki, həmin rivayətlər bildirir ki, bizə Bismillahirrahmanirrahim Fatihədən bir ayə deyil, sadəcə müstəqil bir ayədir. Ümumi Quranda olan müstəqil bir ayədir. Və kimsə birinci görüşdə olarsa, yəni o demək deyil ki, Qurana nəsə artırıb və yaxud da ki, nəsə azaltıb. Yox, sadəcə bu alimlər arasında baş verən ixtilafdır və ixtilafın daha səhih olanı da bu ikinci görüşdür. Amma ki, Hicr surəsi 87-ci ayə dəlil gətirirlər ki, yəni orada səbəən minəl məsəni, yəni biz sənə yəni o 7 ayəni verdik də. Bunu alimlər deyirlər ki, yəni ki bu hansı ki o qüdsi hədisdə keçən hədis onu şərh eləyir. Ki yəni ki mən namazı Allah Subhanahu taala deyir ki, mən namazı öz və qulumla öz aramda qisimləndirdim, böldüm. Və orada İyyəkə nə'budu və İyyəkə nəstəin deyilir. İyyəkə nə'budu və İyyəkə nəstəin. Yəni İyyəkə nə'budu bu Allahın haqqıdır. Və İyyəkə nəstəin isə qulun haqqıdır. Yəni ibadət olunması Allahın haqqıdır. Və yardımın tələb olunması da, yardım olunması da, yəni ki bu da özü üçün istəyir qul. Aydındır? Və bunu iki qismə bölürlər alimlər. Deyirlər ki, bu da oca səbəən minəl məsəni idi. Aydındır? 7 qism. Barakallahu fikum.